şu, şərqə isə yolun onda sən, hər daşı müqəddəs xərabəyə bax. O yerdə son damla qanını tökən yaralı igidlər vuruşur qoçaq. Yolçu, yolun şərqsə bağçalarında güllərin üstündə silah çatılan, baharı qan olan ellərə endə, ora həsrət çəkən könülləri an. Yolçu, şərqə düşsə əgər güzarın, əlində qələbə çiçəkləri ilə, göylərə uçalan qarlı dağların ardından yüksələn günəşi gözlə.